Ama hayat şuraya. Of. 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 Oy bile ayakımı çırptın. Hemen soyuq aldı köyde. Mən soyuq aldı. Üşnəmrə kimdi? Üşnəmrə kimdi? Of, girdim ev bilet bazardı elə bil. 8x tapdım. Sox götürün. Ha, mən nubam ha, bax. Ay, neçə nəfəs sən? Mən nubam. Xəbərin yoxdur. Ay, qabaq evdə qırğındı. Ay, dəcəl, kalar, qaçdıq. Biri də orada, biri də orada, biri də orada. Yer kimi cuma cuma. Ala, sıqa, ala, bu niyə öz-özünə yığır hər şey mənə deməmiş? Ala, mənə deməmiş hər şey yığır. Ala, mənə güllə verin, ha, gülləm yoxdur. M461-di nədir, ondan ver. M461 silah də. Hə, də, 10 gülləsindən ver. Də, s**nin qəzəlinə, də, ona girən... Ona girən sağa girsin, ondan ver, də. Yaxşı, kalaş götürüm, kalaş götürüm. Tonton, istəyələ bir dənə etkik. Ay, belə adam var imiş burada, siz deyil, sizə xiyar. Mən də silah gözləyirəm atsın, sən demə biz deyilmişik. Valla minisi var imiş bunun, gözdə götürdüm. Bu oyun biz birinci olası deyil. Qaldır, mən qaldır. Məni qaldır. Məni qaldır. Qaldır, bir dənə qoydum yazıqa. Gələn də bəl. Bomba attılar siz bir xəbərdiniz. Yox, birini knockout elədim. Ay bilə, ay bilə, ay bilə. Hədə ölməyin, nədir? Pox yedim, pox yedim, pox yedim. Ay bilə, madres güllə atın, 9 mm atın mı? Bir dənə dey görüm, 15 gülləm var. 9 mm var kimdəsə? Bir şey soruşun, 9 mm var, ala. Ala, hamısını sağ verin. Oya, səni çevirəm. Ala, vabşi, ala, bunu da verim, sağla, bunu da verim, sağla, bunu da verim. O, ney, neyəcəm ki, s***? Soğuk götvə, nə biləm. Gəcəkdi. Seriozlu oyunun içində eləmişik, xəbəriniz yoxdur. Seriozlu oyun oynuyordu, ala, deyin də seriozlu oynuyoruq. Kim də seriozlu oynuyor? Oynadığın adamlar bizik. Elə şey deyim sən. Ha, siz və seriozlu. Ala, kikskop, şükür əl. Soxum götünə kiks. Elə sevindim ki, ət ağa. Ala, ömrümdə ikinci zəfədə mobile oynuyuram, ya. Ala. Mənim leşimi çaldırdınız. Biri öldü. Biri layla elədi. Mən sağ ol. Künəmlə, Allah bəyanı versin. Ala, gözdə də adam var burada. 215-də. Adam var, ya. 215-də. Gördün mü, arda var? Haydi, onun kümək eləsəs odur. Ara görürsən. Arda da xiyar. Ay, bir bağışla. Arxandayım, görmürsən. Gəl, arxana qoyum, gəl. Ala, bir şey deyim, light-dən bunu yaxşı oynayıram. Bir oyunda iki dən adam öldürmüşəmsə. Mənim leşimi çaldırdı, sin mən ağızınızı, üzünüzü... Nə danışırsın ki? Var imiş, ya mən. Deyirəm, havalar yaman sizi keçirilə məsələsə. Götümün arası hər gecə dərdir. Daha havaların sizləşməyinlə döyür. Hamısı virustan. Hamısı virustan. Zorana verir. Görsən, özün deyilsin ki... Səhbdən gedir hücuma, yel kimi cuma cuma. Ala, maşın var da burda, ala, maşın var. Mən qoyuz getirir. Maşın deyil o. Mən qoyuz getirir, hə? Hə, gedir maşın tapmadan, hə, dümsə adamsın. Min buna, səhbdən demin o min. Həni ona, mən də götürür. Ala, öldüm, ala! Maqanur nədə? Ermənidir. Hə. Allahsızlıq. Mən hardayam? Haa, şey eləyən kimi maşına min, maşına min. Ala maş... Ay bilə. Şşşdum, ay sənin xeyrin səhbdəm, yaxşı. Maşını sürdüm, məni vurdu. Nərman, sən bizim son ümidimizsən. Gəlir, 345... Ay, gözlə hələ o qaldır, bu da mən qaldırsın burda. Çat, çat. Ay, sənin oğlanlığını sən oldu. Əməyini... Atmadım da. Özünə can vuran kişi deyil. Özünə can vuran kişi deyil. Onu da vuramayacağım. Allah ki, nəsə olsun. Özünə can vuran kişi deyil. Özünə can vuran kişi deyil. Allah Allah. Gəldi tındır lutuma qondu. Gözləmə kişi deyilsən də. Sən pusan da yəni. Hada da. Dalıboya burada durma adama baxır. Burada kışqırıram ki, kömək elə. Adama baxmırma, gəldim sənə. Hələ oblik
taktikasına bak. Kamra maşını eləmişəm. Maşını qalanından sürdüm məni vurdu. Allah. Allah məntiqə görə, məntiqə görə sən də minməliydin, sırf çıxıb getməliydik. Daha düşünmədim ki. Qalmış uşaq kimi. Bilmirəm ki, kim məni vurdu. Mən ona hansı məntiqlə, hansı ağılla elədim? Harda deyir. Mən nəyə ümidli olub axı? Eləmişəm özümə. Maşını indi qalağa sürdüm. Ay bilə. Mənə fiziksimə qon. Of. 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 Ağzım atdı gələn. Ay bilə sarıldım. Amca. Pazar. Ha, seriozun aldın sizə Rozaka Ender'lə. Oy. Ora aradı. Ora aradı. Ağzını yaxala. Rajok nə də? Allah, Rajoko ayaqqabı çeydi. Rozaka təzə yer. Stroy material. Allah, Rajoko ayaqqabını taxmaq üçün Rajoku deyil. Ayaqqabını taxmaq üçün, hə. Davan keş, blət. Oy. Davan keş, ipəzorna. Arda düşürük. Allah, mən ara niyə öz özümə düşdüm? Oydu. Yanınıza baxın bir dənə. Bəllət. Baxıram, bir iki adam. Allah, Allah, detdoma düşdük. Ona yolum olmaz. Yanınızda adam var. Hiss elədim. Allah, bir də evdə. Allah, tütüt, dombal. Nə oldu? Götür. Nədir? Ay, qaldırım. Səncə qaldır, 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 qaldır. Allah, bir də burada, bir də burada, içərdə bir. Ay, yanda, arxanda, hər tərəfdə. Darfan dərt tərəfdə. Anqırdı, bilət. Şeylə oynuyor, o qədər sizlə oynadım. Kim o bir? Kadim 4-dən aşağı düşdü. Ay, nə danışsan, sizin xeyrinizi nə danışsan, nə bir dəqiqə hər şey, bir dəqiqə hər şey hər yaxşı. Əldi, bot öldürürsən, nə? Götün də tərpətmir, ona bax. Valla, bot olduğunu oradan bildiniz. Sən kim oynayırdın? Məntiqli cavab. Həyatda kişi heç vaxt dəyişməyəcək. Nərman nəsə? Bir nərman səviyyəsi. Boynun uzunluğu. İki də nərman olmayan kişiliyi. Rəsul idi, ikinci həmşə Rəsul idi. Mən yəqam. Rəsul, gör nə gündəsə ki, bilət, Rəsul olmayan, Rəsul olmasa sənsən o ikinci həmşə. Rəsul var da, prosto. Yavaşma tərzi, bilət. Uzaq olmayı, qarxışım, bir zəndirə güləcəm. Yaxşı, xatda qal. Bombanı kim atdı? O! O! Ha, gəldim, gəldim, gəldim. Gəlləm. Uf. Gəl, gəl, çəni, yaxın gəl. Ala, ala, yox, baxıram da, görüm haradan gəldilər. Gəl, də. Gəl, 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 qapında. Bizim rahat eləməyin, zəhmət olmasa. Bir dənə vurmayın da bizi, nə olar, bir dənə bizi vurmayın. Qoqon burada da ölmüyür. Hələ ki. Tətə qızdı hamısını, bilət. Səni lutdanı nə, bilət. Əb bir dənəsi qalır. Hər şey elə sarqı bezinlə də. Sarqı bezin nə də? Bez pampers deyil. Ay, yanda adam var, onu vurur. Yanda adam var. Adam var 170-də. Gülləm qutardı. İndi yox. Nəsə yavaşca daşlayırıq üstlərinə, yavaşca daşlayırıq üstlərinə. Zıt daşlayırsan, pox qoydun oynama. Valla birini öldürdüm burada. Ay sən şükür elə bax, gördün səni o vəziyyətdən çıxardım. O maşını partlatmasaydım, sən oca həm almışdın da yəni. Olanlığını təhlükədən qurtardım, olmayan. Olmayan, ha, fikir ver, olmayan. Taxta yəni bir poxa xeyri dəymədi, deyil bursun. Yaxşı, deyin görüm, düşmənin arada görmüşsünüz. Gördüm. Oy, bilə eğilməni o bir sevə girdi. Biri bir evdə, biri o bir sevdə.
üstteydim ha. Estirip geldim. Bir evde bir iki tane evde var. Gırtta gırtta adam var. İkisini de öldürmüşüm. Yo, evin içinde adam var. Balaca evin. Hadi zencefil otu kimse öldürdü. Zencefil otu. Getti ye. Getti hücuma. Gel kimi tuğma. El burası yürüdü. Herkes yanında böyle. Allah yoğurdun reklamını okşadı. Ay böyle. Dalıbayıp nitro verdi. Dağa çıkanda nitro verdi. Bir bilet vermiştim. Davay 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 davay. Çok evde dümsüktü çıktı içine çıktı. Hep böyle çıktı ha. Arkada sakın. Arkamızdan koyuyorlar ha. Ben de düşmürem ki adam yoktu. Her kişi kişi oturmuş ama bir renkli paltarda. Zato qabaqda otururam indi. Çektim rolu bura. Abi mən sürürəm. Davay ayağa oturun. Allah rolu bura. Oturun. Rolu bura. Haribo'du onun adı. Orijinal ayıcığı. Nərman at. Çıxarsa. Zəkir istəyirəsin. Nəsə yadına çıxdı ha? Aya sevirəm 6x verə bilərəm. Yox, demir. Aya oğlanlıqdan kənar. Yəni maşında əşya mübadiləsi eləmək olmur. Yox. Yox zaten. Proqramistlərin anasını aldım. Nə mənasız şeydir amma. Maşında oturursan, təsərsən elə bir yol geçsən, Gəncə Qazaq yol geçsən. Semişka çıtlamaqdır deyə Semişka verir. Semişka ver, deyim bilet, dayandırsa maşını, düşürsen maşını yeri atsa Semişkanı, o götürür. Semişka ver, yo maşını getir getir. Oy bile hara sürüm hemen. Aziz körpüye sür, tam tez. Bıcı bıcı yaparız, dalinle bıcı bıcı yaparız. Mis gibi kokarız, dalinle. Mis gibi kokarız. Dalin şampun var ya, onu elinde salanda ne olur? Götüne girir. Ne olur? Dalinli dağılırsa. Ne? Dalinli dağılırsa. Yirmi de maşın, onda maşın, beşte maşın. Buggy, iki nəfərik. Norse'da. Baya yanında adam qanitir. Norse'a bakıram da. Götünü görürüm burada. Canıma bak. Canıma bak bir dene. Deyirəm da Norse, ala Norse. Budun baş kömək işarətliğimdir. İşarənə nə tər işarə eləyirsən bilmirəm. Gələ bilərsən yanına. Gəl başını siyə bilərəm, nə tər fikirdir. Gəl yanıma da ha. Ay sağ. Yaşa. Sö, zəncəfil zor. Leş sayma baxın bir dənə, leş sayma. Onda 19 şirin. Hoba, qışı.